Salyan rayon Mədəniyyət Mərkəzi Nizami Gəncəvi ili münasibəti ilə silsilə tədbirlərə başlayıb. Növbəti belə ədəbi, bədii, gecə, Yenikənd folklor evində keçirilib. Yenikənd folklor evi Qardili və Şəkərli kənd klublarının birgə təşkilatçılığı ilə keçirilən gecədə Böyük Azərbaycan şairi və mütəfəkkir Nizami Gəncəvinin həyat və yaradıcılığından geniş söz açılıb. Çıxışlarda Nizami Gəncəvinin Azərbaycan fəlsəfəsi ənənəsinin ən böyük nümayəndələrindən biri olmasından İslam dünyasının ədəbi irsinə böyük töhfələr bəxş etməsindən söz açılıb. Nizami Gəncəvi ömrü boyu dövrün mühüm mədəniyyət mərkəzlərindən olan qədim Azərbaycan şəhəri Gəncədə yaşayıb, yaxın və orta şərq fəlsəfi, ictimai və bədii estetik düşüncə tarixini zənginləşdirən ecazkar söz sənəti incilərini də məhz burada ərsəyə gətirmişdir. Tədbirin bədii hissəsində Nizami Gəncəvinin qəzəlləri səsləndirilib, görkəmli Azərbaycan bəstəkarı və müğənnisi Müslüm Maqamayevin ifasında Sənsiz romansı təqdim olunub. Ədəbi bədii gecə dahi şairin sevgili Canan romansı ilə başa çatıb. Biz bu cür tədbirləri şəhərdən başlamadıq, kənd və qəsəbələrdən başladıq. Bunun da əsas məqsədləri var. Həm burada yaşayan əhalini Nizami Gəncəvi yaradıcılığı ilə təkrar tanış etmək, eyni zamanda əhalinin, burada yaşayan əhalinin asudə vaxtının səmərəli təşkil etməsələrdir. Nizami Gəncəvi kompozisiyası bu günləri bizə çox böyük ovqat bəxş etdi. Beləliklə, mən bu kompozisiyanın ssenaristi və quruluşçu rejissoru olaraq bütün rollarda iştirak edən, dəvətli olan bütün şəxslər böyük bu kompozisiyaya böyük xoş ovqat bəxş etdi. Növbəti kompozisiyalarımızda, növbəti tədbirlərimizdə daha da yeni uğurlar, daha da yeni müvəqqətlər olaraq təqdimatımızı məhz gələn izləyicilər təqdim edəcəyik. Qeyd edək ki, tədbir mövcud pandemiya qaydalarına uyğun olaraq keçirilib və məhdud sayda tamaşaçı cəlb olunub. Lalə Əliyeva, Səmir Şahlaroğlu, Dünya TV.